Elon Muskun neyrotexnologiya şirkəti Neuralink ilk dəfə insan beyinə çip yerləşdirib. Bu barədə Musk özünün Twitter hesabında paylaşım edib. "İnsan beyninə ilk çip yerləşdirildi, proses yaxşı gedir" deyə Musk qeyd edib. Sahibkər əlavə edib ki, Neuralinkin ilk məhsulu Telepati adlanır. O, insana düşüncə gücü ilə telefonu və kompüteri idarə etməyə imkan verəcək. İlk istifadəçilər əl və qollarına nəzarəti itirmiş insanlar olacaqlar. Təsəvvür edin ki, Stephen Hawking sürətli makinaçı və yaxud Da auksionçudan daha tez özünü ifadə edə bilər. Məqsədimiz budur deyə Elon Musk hesabında qeyd edib.